Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Gündəlik həyatda riyaziyyat anlayışı ilə tez-tez rastlaşırsınız. Bəzən qarşımıza elə məsələlər çıxır ki, onları həll etmək üçün tənlik qurmaq lazım olur. Əvvəlki dərslərdə siz rasional tənlik haqqında öyrənmisiniz. Bugünkü dərsimizdə rasional tənlikdən istifadə edərək bəzi məsələləri həll edəcəyik. Gəlin görək, rasional tənliklərin tətbiqi ilə məsələ həll edərkən nələrə diqqət etmək lazımdır? Bir nümunəyə baxaq. Uzunluğu 8 metr, eni 4 metr olan düzbucaqlı formalı sahənin kənarına, baxçanın perimetri boyu eni bərabər olmaqla güllük salınmışdır. Güllük sahənin və bağın sahəsi birlikdə 165 kvadrat metrdir. Güllük sahənin enini tapın. Bu məsələni həll etmək üçün tənlik quraq. Şərtə əsasən, baxçanın perimetri boyu eni bərabər olmaqla güllük salınmışdır. Güllük sahənin enini X ilə işarə edək. Onda sahəsi 165 kvadrat metr olan düzbucağının uzunluğu və eni uyğun olaraq 8^2x və 4^2x olacaq. Bildiyimiz kimi, düzbucağının sahəsi eni ilə uzunluğunun hasilinə bərabərdir. Düstura əsasən belə yaza bilərik. 8^2x vurulsun 4^2x bərabərdir 165. Çox həddinin çox həddiyə vurulma qaydasına əsasən mötərizələrə açaq. Kvadrat tənliyi aldıq. Kvadrat tənliyin həlli üsullarından istifadə edərək tənliyin köklərini tapaq. x1 bərabərdir 3.5, x2 bərabərdir -9.5. Güllük sahənin eni mənfi ədəd ola bilməz. Ona görə də alırıq ki, güllük sahənin eni 3.5 metrdir. Cavab 3.5 metr. Gəlin bir nümunəyə baxaq. 3 ardıcıl natural ədədlə bağlı bir məsələni rasional tənlik qurmaqla həll edək. Məsələ, 3 ardıcıl natural ədəddən birinci ikisinin hasili, üçüncünün 11 mislindən 22 vahid azdır. Bu ədədləri tapın. Bu məsələni həll etmək üçün kiçik natural ədədi x ilə işarə edək. Bu zaman növbəti 2 ardıcıl natural ədədlər uyğun olaraq x^1 və x^2 olacaq. Məsələnin şərtinə əsasən tənlik quraq. 3 ardıcıl natural ədəddən birinci ikisinin hasilini riyazi ifadə şəklində belə yaza bilərik. X vurulsun x^1. Üçüncü natural ədədin 11 mislindən 22 vahid az ifadəsini isə belə riyazi ifadə şəklində yazmaq olar. 11 vurulsun, x^2 çıxılsın 22. Şərtə görə bu ifadələr bir-birinə bərabərdir. Bunları nəzərə alaraq rasional tənlik belə yaza bilərik. X vurulsun, x^1 bərabərdir. 11 vurulsun, x^2 çıxılsın 22. İndi isə bu tənliyi həll edək. Əvvəlcə mötərizələri açaq. x^x bərabərdir. 11x^22 çıx 22. Tənliyi sadələşdirək. x^ çıxılsın 10x bərabərdir 0. Aldığımız tənlik natamam kvadrat tənlikdir. Natamam kvadrat tənliyin həlli qaydaları ilə siz artıq tanışsınız. Bu qaydalardan istifadə edərək tənliyi həll edək. x-i mötərizə xaricinə çıxartsaq, x vurulsun, x çıxılsın 10 bərabərdir 0 alarıq. Tənliyi həll edək. Deməli, tənliyin həlli x bərabər 0, x bərabər 10-dur. Məsələnin şərtinə əsasən x natural ədəddir. Deməli, x bərabərdir 10 məsələnin həllidir. Bu isə o deməkdir ki, birinci natural ədəd, yəni kiçik natural ədəd 10-a bərabərdir. Növbəti natural ədədləri tapaq. Aldıq ki, bu natural ədədlər 10, 11, 12-dir. Gəlin, həllin doğruluğunu yoxlayaq. Şərtə əsasən, 3 ardıcıl natural ədəddən birinci ikisinin hasili, yəni 10 vurulsun 11, üçüncünün 11 mislindən 22 vahid azdır. Yəni, 12 vurulsun 11 çıxılsın 22-yə bərabərdir. 110 bərabərdir 110. Deməli, aldığımız ədədlər məsələnin şərtinə uyğun natural ədədlərdir.
Cavab 10, 11, 12'dir. Beləliklə, bugünkü dərsimizdə rasional tənliklərin tətbiqi ilə bir neçə məsələ həll etdik. Sadə həndəsi məsələlərin həllində rasional tənliklərdən necə istifadə olunduğunu öyrəndik. Ədədlər üzərində qurulmuş bir məsələni nümunə göstərdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.